Salam əziz həmvətənlər, mən Rəhim Yaqublu. Mən bugün bir daha Tofiq Yaqubluya qarşı quraşdırılmış saxta ittihamı ifşa etmək üçün üzrəduranlardan birinə zəng edəcəm. Bu, üzrəduran Eyşan Hüseynovun yoldaşı Sədaqət Hüseynovdur. Zəng edək və ifşa edək. Nömrəni göstərmişsə, bu Sədaqət Hüseynovun nömrəsidir. Alo. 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 Sağ ol. Bəli. Sədaqət Hüseynovdur. Hüseynovadır. Bəli. Nəriman Polis İdarəsinin müstəntiqi polis polkovniki Rasim Cəfərovdur. Siz birinci gün saat 11-də Nəriman Polis İdarəsinə gəlməlisiniz. Bilmək olar. Bəs bu yaramaz Tofiq Yaqublu ora-bura şikayətlər edib. Bu Avropa məhkəməsinə də şikayət edib. Belə qələt edir, heç nə edə bilməz. Sadəcə olaraq sabah gəlib əvvəl istintaqa verdiyiniz ifadələrlə bağlı bəzi dəyişikliklər eləməlisiniz. Birinci günə gələn polis gəldi. Bəli. Birinci gün saat 11-də Nəriman Polis İdarəsinə. Bu işi indi mən aparıram. Qanunla Abdullah müəllim daha bununla məşğul ola bilməz. Aha. Rasim mənim. Abdullah Cəllov. Bəli, mən polkovnik Rasim Cəfərov. Abdullah müəllim bununla daha məşğul ola bilməz. İndi bunları sizə deyirəm. Birinci gün ola bilsin sizə deməyə şərait olmasın orada. Narahat olmayın, hər şeyi daha uyğun düzüb qoşacağıq. Deməli, ifadə verəndə zəhmət olmasa, ifadə verəndə deyərsiniz ki, biz Tofiq Yaqubluya 25.000 avro yox, 20.000 avro vermişik. Bunu həm Dadaşov amildən də 20 manat borc almışdıq. Biz çünki məbləğ barəsində orada da düzəlişlər eləməliyik ki, bu Avropa məhkəməsinə gedəndə bizdə orada bir problem olmasın. Yəni bu cəmi 5-10 dəqiqə vaxtınızı alacaq, qətiyyən narahat olmayın, bundan da bir dəfəli məsələ bağlanacaq. Yaxşı, gələrəm. Yəni siz mən dediklərimi anladınız da, o ifadəni necə vermək lazımdır? İndi danışa bilməyim. Burada ilə istəyim ki, sonra deyərəm də istəyim. Yaxşı. Gələndə ora deyərəm. Mən açığı bu məlumatı, bu qısa məlumatı verirəm ki, yəni orada həmin anda imkan olmaya bilər. Mən sizə deyirəm ki, orada sizin təkcə 5-10 dəqiqə vaxtınız gedəcək, çox vaxtınızı almayacaq. Sadəcə ən qısa məqam burasıdır ki, orada siz 25.000 avro yox, 20.000 avro vermişlik deməlisiniz. Və Dadaşov amildən də 20.000 manat borc almışdıq deməlisiniz. Bununla da o ifadədə qeyd edirsiniz, məsələ bitir, bir dəfə məsələ bitəcək. Zaten özümlə də danışılıb, buraxılacaq bu yaxınlarda. Sadəcə məsələ problemsiz həll olsun deyə edirik. Oldu Sədaqət xanım. Hələlik. Sağ ol. Sağ ol.